ABŞ-ın informasiya vasitələrində yayıldı ki, Rusiya Müdafiə Nazirliyi bu məlumatı yayıb. Xankəndi şəhərindəki aeroportda təlimlər 4 Rus hərbçisi cəlb olunacaq və mayın 9-da planlaşılan paradda hər biri 45 hərbçisi ibarət olmaqla 10 dəstə iştirak edəcək. Ümumiyyətlə, Xankəndi aeroportunda bu qələbə günü paradı hazırlığına başlanıb. Azərbaycan torpaqlarında başqa bir ordunun, əskərlərinin parada hazırlaşması və ermənilərin nəzarəti olan bir ərazidə nə dərəcədə doğrudur və Azərbaycan tərəfinə etməlidir? Rusiya rəhbərliyinin və Rusiya ordusunun işğaldan azad olmuş ərazilərdə, Azərbaycan ərazilərində, yəni deyək ki, biz hesab edirik ki, Xankəndi də, Xocalı da daxil ərazilər də işğaldan azad olunubdur. Çünki 10 noyabr razılaşmasına görə həmin ərazilər Azərbaycan ərazisi kimi tanınıbdır. Ermənistan tərəfindən, Rusiya tərəfindən. Həmin ərazilərdə müvəqqəti olaraq, şərti olaraq Rusiya hərbi qüvvələri kontingenti yerləşdirilibdir. Sülh məramlı deməyə artıq bizim dilimiz gəlmir, olmamalıdır. Sülh məramının funksiyası onları yerinə yetirmirlər. Rusiyanın hərbi hissələri yerləşdirilibdir ora, müvəqqəti tədbir kimi yerləşdirilibdir və müəyyən bir dövr ərzində situasiyadan çıxmaq üçün. Çünki ermənilərə ağır zərbə vuruldu və o danışıqların gelişində də Rusiyanın prezidenti də etiraf elədi ki, biz Türkiyə ilə Azərbaycanla razılaşdıq, danışdıq ki, yəni şok vəziyyətindən çıxartmaq lazımdır Ermənistan. Ermənistan ağır zərbə aldı, ağır məğlubiyyət aldı, şok vəziyyətində. Bu günləri həmin qələbənin nəticəsinə uyğun olaraq Azərbaycan ordusu Xankəndinə girərsə, Azərbaycan ordusu ilə bir yerdə, Rus ordusu ilə bir yerdə regiona Türkiyə ordusu gələrsə, bu ermənilər üçün ölüm demək olacaq. Təxminən belə açıqlamasından belə biz başa düşdük və Azərbaycan tərəfi, Türkiyə tərəfi də bunu başa düşdülər, gözləşdə getdilər. Müvəqqəti tədbir kimi Rusiya hərbi kontingentinin regionda yerləşdirməsinə razılaşdılar. Amma artıq razılaşan gündən Rusiya hərbi kontingenti öz səlahiyyətlərindən tamamilə kənara çıxır. Bu məsələ bir mənalı şəkildə ortaya gətirilməlidir, qoyulmalıdır. Rusiya rəhbərliyi istər Laçın dəhlizi ilə bağlı statusun yerinə yetirmir, açıq bir qapı qoyubdur orada. Zəngəzur. Zəngəzur ilə bağlı problemlər yerindədir, orada da öz öhdəliklərini yerinə yetirmirlər. Daha doğrusu Azərbaycana qarşı istər Zəngəzur dəhlizi ilə bağlı, ərazisi ilə bağlı, istər Laçın dəhlizi ilə bağlı Azərbaycanın, deyək ki, qanuni haqlarına əməl etmir Rusiya hərbçiləri. Rusiya özünü oranın ağaları kimi və yaxud Rusiya özünü oranın işğalçısı kimi aparır. İşğal edilir və nəzarətdə saxlayır və ermənilər də sərf edir. Ermənilər artıq rusların həmişə arxasında gizlənirlər, yenə də arxasında gizlənirlər. Bu yaxınlarda Paşinyanın bir açıqlaması da olduğu üçün biz Rusiya ilə hərbi strateji müttəfiqliyimiz var. Əgər Ermənistana hücum eləmək, Rusiya qarşı hücum eləmək olacaq deməkdir. Artıq tam şəkildə özlərinin deyək ki, hər şeyini Rusiyanın ayaqlarının altına atıblar, həmişə də olubdur. Amma bu vəziyyətdən çıxış yolu, yenə də bax, bu paradla bağlı mətbuatda da gedir, erməni mətbuatında da gedir, erməni mətbuatında hətta bu Dağlıq Qarabağdakı quldur dəstələrinin paradı kimi də təqdim olunur. Yəni, ruslar bunu oradakı Rusiya kontingentinin hərbi paradı kimi təqdim edir. Ermənilər isə Dağlıq Qarabağdakı quldur dəstələrinin, Arayıqın quldur dəstələrinin paradı kimi təqdim edirlər. Qətiyyən buna yol vermək olmaz. Azərbaycan bir mənalı şəkildə Rusiyanın qarşısında Türkiyə ilə bir yerdə təbiidir ki, Rusiyanın qarşısında məsələ qoymalıdır. Orada bu hərbi kontingentin hərbi parad keçirməsinə, qələbə günü keçirməsinə heç bir ehtiyac yoxdur. Qələbə günü keçirmək istəyirlərsə çıxsınlar həmin ərazidən, getsinlər yaxın Rusiyanın hansısa ərazisindən, Rostova gedirlər, hara gedirlərsə, getsinlər orada bayramlarını eləsinlər və salam. Orada o ərazidə, Azərbaycan ərazisində, orada dırnaq arası sülh məramlı adı ilə gələn bir qüvvənin hansısa öz bayramını keçirməsinə və ya qələbə bayramı dırnaq arası keçirməsinə heç bir lüzum yoxdur və yeri də yoxdur. Bu ona görə baş verir ki, bu andan, yəni həmin andan ki, Rusiya kontingenti oraya yerləşdirildi, biz çox şeylərə göz yumduq. Ümumi proses naminə, stabillik naminə göz yumduq üçün, ay qış vaxtıdır, soyuq vaxtıdır, bunlar ermənilərə yardım edirlər, həkim yardımıdır, digər humanitar yardımlardır. Bunların hamısına göz yumduq üçün insani mövqədən çıxışır. Deməli, lazım deyildi. Birinci gündən qəti şəkildə Rusiya kontingentinin oradakı hansı səlahiyyətləri var, ona uyğun hərəkət eləməlidir. Ona görə göz yumduğumuza görə bu cür onlar həyasızlaşırlar, artıq orada qələbə paradı keçirmək istəyirlər. Və qələbə paradının keçirilməsi istər Rusiya hərbçiləri tərəfindən, istərsə oradakı ermənilərin quldur dəstələri tərəfindən, terrorçu dəstələri tərəfindən yol verilməz. Azərbaycan bir mənalı şəkildə bu məsələni Rusiya rəhbərliyi qarşısına qoymalıdır. Əgər Rusiya bu addımı atarsa, Azərbaycan bir mənalı şəkildə Rusiya hərbçilərinin həmin regionuna çıxarılması məsələsini artıq ortaya qoymalıdır.
Son dönemlerde, beynəlxalq tədbirlərdə ermənilər Azərbaycanda olan dırnaqarası hərbçilərinin, hansı ki onlar diversant idilər, terrorçu idilər və məlum 10 noyabr bəyannaməsindən sonra tutulmuşdular bizim hərbçilər tərəfindən. Onların qaytarılmasına çalışır. Azərbaycan tərəfi o əsirləri Ermənistana qaytarmalıdır mı? Yəni, göründü ki, Aşbada Səməd Seydov da Aşbanı ittiham etdi bu istiqamətdə. Ermənilər bu deyək ki, dırnaqarası hərbi əsir məsələsindən Azərbaycana qarşı bir təsir vasitəsi kimi istifadə edirlər. Hətta aksiyalar dedilər səfirliklərin qarşısında. Aksiyalar da keçirirlər, müxtəlif beynəlxalq qurumların qarşısında məsələni qaldırırlar, müxtəlif ölkələrin xarici işlər nazirlərinə müraciət edirlər hansısa yollarla, deyək ki, qeyri-sağlam yollarla çalışırlar ki, bu və digər ölkələrin xarici işlər nazirlərində bu məsələ ilə bağlı bir açıqlama alsınlar, onu geniş şəkildə tirajlayırlar, paylaşırlar. Yəni, ermənilər bu istiqamətdə hərbi əsirlər məsələsini gündəmə gətirməyə çalışırlar və burada da hər kəs üçün aydındır. İndiyənə qədər ermənilərin bütün hərəkətlərini izləyən bir təşkilat kimi, bir şəxs kimi, təşkilatın rəhbəri kimi mən deyə bilərəm ki, ermənilər heç vaxt hər hansı bir hərbi əsrinin taliyinə maraqlanmayıblar. Siz xatırlayırsınız ki, Azərbaycanda da müəyyən erməni əsirləri vardı və illərlə burada qalırdı, diversantları vardı və bizim də əsirlərimiz vardı erməni tərəfindən və biz təklif edirdik, Rusiya da təklif edirdik ki, hamının hamıya prinsipinə dəyişdirilsin. Ermənilər buradakı əsirlərin heç taliyinə bir tük qədər də narahat deyirlər, deyirlər ki, yox, biz dəyişmirik, çünki onlara vacib idi ki, dirgəmdən şahbazı saxlasınlar orada. Heç buradakı əsirlərin taliyi qətiyyən onları narahat eləmirdi. Və bunun da kökü onların kilsəsindən gəlir. 1988-ci ildə hadisə başlayanda ermənilərin baş keşişi 1. Vazgen açıq şəkildə bildirmişdir. Onun jurnalist sual verdi ki, siz bu məsələni başlayırsınız. Bəs Azərbaycan ərazisində, Bakıda minlərlə erməni yaşayır, onların taliyisi düşündürmür. O vaxtlar açıq şəkildə sözünü demişdi ki, biz hansısa bir məqsədimiz üçün 10 minlərlə erməninin taliyini girov qoymağa hazırıq. Yəni, bunları erməninin taliyi narahat eləmir. Onları həmişə, o bir ifadə var 1918-20-ci illərə aid ki, ermənilərin özləri deyirdilər ki, ən yaxşı erməni ölü erməndir. Bu özlərin sözüdür. Çünki ölü ermənidən kiməsə qarşı, nəyəsə qarşı, hansı ölkəyə qarşı bir təbliğat vasitəsi kimi istifadə edirdilər. Özlərinin sözüdür, ha? Çünki onun bəzi başqalarının adına çıxırlar və tamamilə bu özlərinin sözüdür ki, özləri deyirlər ki, bizim üçün, ermənilər üçün ən yaxşı erməni ölü ermənidir. Ondan təbliğat üçün, kiməsə qarşı çıxmaq üçün, qondarma, soyqırım təbliğat aparmaq üçün istifadə edirlər. İndiki şəraitdə də onları qətiyyən Azərbaycandakı o diversantların taliyini narahat eləmir. O diversantları da bəlkə də qəsdən Azərbaycana qarşı özləri də bilirdilər ki, 60 nəfərlik, 100 nəfərlik, 200 rəqəmində çəkirlər ki, xarici mətbuatda deyirlər artıq ki, 200 nəfər dırnaqarası hərbi əsir var. Onların taliyi, onların nəyəsə nail olacağını, ona biləcəyini onlar özləri də bilirlər ki, mümkün deyir ki, 100 nəfərlə, 200 nəfərlə Azərbaycan ordusuna qarşı nəyəsə nail olsun. Onlar bəlkə də onu qəsdən o təxribatı törətmişdirlər ki, onları Azərbaycan zərərsizləşdirsin, götürsün və ondan sonra bu kampaniyanı başlasınlar. İstənilən halda onların əlinə bu fürsət düşdü ki, Azərbaycan diversantları həbs edibdir, götürübdür, zərərsizləşdirilibdir. Onunla bağlı da bu haqqı salırlar və burada siyasi məqsədlər üçün istifadə edilir. Azərbaycan tərəfi, məqsəd nədir burada? Azərbaycan tərəfi ittiham olunan tərəfə çevrilsin. Bu müharibəni biz başlarda torpaqlarımız işğaldan azad elədik. Dünya birliği, beynəlxalq təşkilatlar, hüquq müdafiəçiləri, kimlər olur olsun, qalxdılar Azərbaycanın üstünə ittiham eləməyə, əllərinə heç bir fark keçmədi. Heç bir əsas keçmədi. Azərbaycan üst torpağını azad edirdi. Azərbaycan, baxın, Ağdam Azərbaycandır, Kəlbəcərdir, Laçındır, Qubadlıdır, bu niyə qalmalıydı erməni işğal altında? Dünya özü başa düşdü ki, buna görə Azərbaycana qarşı hər hansı bir ittiham irəli sürmək mümkün deyil. Yəni, mahiyyət etibarilə Azərbaycana qarşı cəhdlədilər. Adını da qoydular təbliğatlarını ilk mərhələdə Amerika ilə münasibətdə, Amerikada da, Avropada da erməni təbliğatlarını birə qurdular ki, güya Azərbaycan Türkiyə ilə bir yerdə xaricdən deyək ki, terrorçuları dəvət eləməklə Ermənistana təcavüz edibdir. Bu şəkildə təbliğatları qurmağa çalışdı, gördü ki, bu keçmədi. Amma bu gündə bəyanatlar verilir istər Nikol Paşinyan tərəfindən, digərlər tərəfindən ki, biz dırnaqarası itirilmiş torpaqlarımızı, yəni, onlar özəlləşdiriblər artıq görünür. O torpaqları biz geri qaytaracaq deyə bir bəyanatlar verirlər. Yəni, o da onların konsepsiyasıdır. İstənilən bir dövlət məğlub oldu, qalib durumda oldu, fərqi yoxdur.
herkesin özünün bir hərəkət konsepsiyası olur. Bir təbliğat konsepsiyası olur. Bunlar da deyə bilməzlər ki, bu torbaqlar ilə Azərbaycanlıdır. Bəzən onu da deyirlər. Paşinyan məsələsində etiraf edir ki, bu torbaqlar Azərbaycan torbağı. Şu Azərbaycan ərazisidir. Etiraf edirlər. Amma törükdə götürəndə orada müxalifəti var, nə bilim, iqtidarı var, xarici mərkəzlər var. Bunların hamısı ortada bir, deyək ki, məntiqə yaxın bir konsepsiya olmalıdır ki, özlərini müdafiə eləməyə bacarsın, müdafiə eləsinlər. Ona görə o məsələ deyir ki, bu dırnağası Ərsakın ərazisidir. Ərsak sözünü, yəni də mən deyirəm, bax, hər kəs bunu yanda sağlasın. Bu Azərbaycan sözüdür, heç kəs bundan imtina eləməsin, ermənilərə verməsin. Amma Ərsak formasında işlətməliyik. Yəni bu Ərsakın orada yaranmış qondarma qurumun nə bilim ərazisi təzədən bərpa edəcəklər. Nə indicə bu təbliğat xarakterli və uğursuz bir mövqedə. Onlar görürlər ki, bu təbliğat keçmir. İkinci onların apardığı məsələ oldu ki, Azərbaycan Türkiyənin bir yerdə xaricdən terrorçu qruplar dəvət edibdi. O təbliğatda keçmədi. Çünki faktlar ortada olmadı. Sübutlar ortada olmadı. Sübut edə bilməyəndən sonra beynəlxalq təşkilatları keçmədi. Yoxlayırlar bunun hamısını. Üçüncü xəttdən bunlar hərbi əsir məsələsi dünyada qəbul olunan məsələdir ki, hərbi əsirlər qaytarılmalıdır, verilməlidir və s. və ilaxın. Bu tutdu haradasa müəyyən qədər onların təbliğatı. Yəni dövlətlər də buna reaksiya verdi, beynəlxalq təşkilatlar da buna reaksiya verdi. Yəni burada da məqsəd odur ki, yoxladılar. Azərbaycana qarşı, Azərbaycanı qalib durumda yox. Azərbaycanın ədaləti, Azərbaycanın ədalət tərəf kimi yox. Azərbaycanın məhkum olunan tərəf kimi, günahkar tərəf kimi təqdim eləmək üçün hansı tezis ortada olmalıdır? Yoxladılar, o tezislərin heç bir işləmədi. Bu tezis işlədi ki, Azərbaycan qeyri-qanuni olaraq güya erməni əsirlərini saxlayır özündə. Nə qədər təzyiq olsa da, bilirsiniz ki, Avropa Şurası Parlament Asambleyasında da dünən bugün bu məsələ müzakirə olunur. Orada da bu məsələ ilə bağlı məsələ qaldırıblar, müzakirə olunacaq. Hansı ilə qətnamə qəbul olunsun. Azərbaycan tərəfi də faktlarını ortaya qoyur ki, yəni bunlar hərbi əsir deyirlər. Bu 10 noyabr razılaşmasından sonra bunlar hərəkət ediblər. Bunlar terrorçu qrupdurlar. Azərbaycan mən isə bilirəm ki, bu xəttin öz mövqeyini müdafiə eləməlidir və qəbul olunan qərarların heç birinə əhəmiyyət verməməlidir. Yəni bir var ki, qanunu bir, sübutu olan, faktı olan bir qərar qəbul olunsa, sən onu yerinə yetirməyəsən, bu başqa bir söhbətdir. Amma sənə qarşı haqsız bir qərar qəbul edirlərsə, sənədini qoyursan ortaya ki, sizin qəbul etdiyiniz qərarlar maddələrə, bax bu maddələrə görə düzgün deyil, faktlar təhrif olunur, biz də öz mövqeyimizdə qalırıq. Yəni, bax, bu mənada mən deyirəm ki, onların qəbul etdikləri o sənədlərin heç birinə əhəmiyyət vermək lazım deyil. Məsəl üçün, Dirqəmlə, Şahbazla bağlı indi cəmiyyətin müxtəlif fikirləri var, amma reallıq ondan ibarət ki, Azərbaycan vətəndaşlarını heç sizlə bunlar həbs eləmişdilər. Avropa Parlament, Avropa Şurasında bunlar bağlı qərarı vardı, Avropa İttifaqının da vardı, ATƏT-in də vardı, Rusiya Prezidentinin də şəxsi yazılı müraciəti vardı Ermənistan rəhbərliyinə ki, onları azad edeyim. Rusiyanın Xarici İşlər Naziri açıq şəkildə bölgə olmuşdu ki, hamının-hamıya prinsipini xahiş edirik, tərif edirik ki, Azərbaycan dəyişsinlər. Və ki, Ermənistan rəhbəri heç vecinə dalmırdı onları. Başa düşürsünüz. Yəni, ona görə də bu şəraitdə, bu vəziyyətdə Azərbaycan öz mövqeyində qalmalıdır. Heç bir halda güzəşdə getirməlidir. Arada gördüyünüz bir insident baş verdi ki, təyyərə boş getdi, təyyərə gəlmişdi. Onunla müxtəlif söhbətlər onun ətrafında. Biz hesab edirik ki, Azərbaycan o cür addıma getməməlidir. O cür təzislərin qarşısında addım atmamalıdır. Bir erməni terrorçusu da geri qaytarılmamalıdır. Və qanunla da onlar artıq məhkəmə prosesi bildiyimə görə başlayır. Yəni mətbuata gedən məlumatlara görə. Qanun çərçivəsində faktlara söykənərək gəlsin dünyadan nə qədər beynəlxalq təşkilatların ekspertləri var. Gəlsin otursunlar məhkəmədə faktları dinləsinlər. Əgər yalan varsa desinlər. Azərbaycan bu mövqədən çıxış eləməlidir. Digər tərəfdən isə biz qalib gəlmişik, ermənilər məğlubdur. Burada bizim sözümüz üstündür, bunlar dünya qəbul edir. Əgər ikinci cəhbə açıblarsa bunlar hərbi əsirlərlə bağlı, biz də onların qarşısında bu mina xəritələrini qoymuşuq. Biz onu daha şəkil dərindən ortaya qoymalıyıq. Dərindən məsələn, sualından ibarət idi ki, Azərbaycan ordusunun hərbçiləri və yaxud bəzi mülki vətəndaşları da işğaldan azad olmuş ərazilərdə minalara düşürlər və yaralanırlar. Ölənlər, şəhid olanlar olur. Bu mina xəritələri ilə bağlı Azərbaycan tərəfi nə etməlidir? Baxmayaraq ki, müharibənin qanunlarına əsasən sonunda bir bəyannamə imzalanıb və minalanmış ərazilərin xəritəsi təqdim olunmalı idi. Bu öhdəliyi də Ermənistan yerinə yetirmir. Yəni, bax, burada ermənilər əsasız olaraq hərbi əsirlərlə bağlı məsələ qoyurlar və burada da haqsız
haklı olmadıkları ortadadır. Bacımın mövgeni ortaya koyuyor. Subut edin siz haklı değilsiniz. O bir taraftan da hemen bunların bu haksız mevkini nitralaştırmak için, zerresizleştirmek için aynı zamanda mina kertelerine bağlı mesela gündemde saklamalıdır. Hemen Avrupa Şurası'nın Parlament Asambleyası'nda, ATET'te, Avrupa İttifakı'nda, BMT'de her yerde Azerbaycan bu meseleni koymalıdır. Hatta ben ise bilirim ki Azerbaycan beynəlxalq Haga Mərkəbəsindən çıxmalıdır məsələ ilə bağlı. Burada ermənilərin haqlı tərəfi yoxdur, faktı yoxdur. Amma bizim əlimizdə beynəlxalq hüquq normalar var, qanunlar var ki, istənilən hərbi əməliyyatda dayanandan sonra əraziləri minalamış tərəf minaların xəritəsini təqdim eləməlidir, mina xəritələrini təqdim eləməlidir. Bu beynəlxalq tələbdir, beynəlxalq şərtdir. Bunu pozulur. Ona görə biz beynəlxalq məhkəmələrə, Avropa İnsan Hakları Məhkəməsinə müraciət edə bilərik ki, bu məsələni gündəmə götürsünlər və müzakirə edin. Ona görə də o istiqamətdə Azərbaycan fəaliyyətini davam etdirməlidir. Onsuz da minalardan təmizləmə işi gedir. Azərbaycan özünün metodikası ilə, dünyada qəbul olmuş metodikadan istifadə eləmək şərti ilə minalardan təmizləmə işini aparır. Texnika da var. Təkin o pualar da var. Canlı qüvvələr də var. Canlı qüvvələr də bu pualardan da istifadə olunur onların müəyyənləşdirmək şansı sayədə nə qədər minalar var. İndi onsuz da işlərini görür. Yəni burada söhbət ondan gedir ki, Azərbaycan onlardan asılı deyil. Burada bir tərəf, bir istiqamət olmalıdır. Ermənistan ittiham olunmalıdır haqlı olaraq. Cavab tələb olunmalıdır. Beynəlxalq təşkilatlarda və məhkəmələrdə ermənilər çəkilməlidir məhkəməyə, cavab verməyə məcbur edilməlidir onlar. O bir tərəfdən bir hədəfimiz də Rusiya olmalıdır. Siz hərbi kontingent olaraq regiona girmişsiniz. Siz də orada minalardan təmizləmə işinə məşğulsunuz. Yəni mətbuatın yazdığına görə. Siz hansı xəritələrlə təmizləyirsiniz? O xəritələri ola bilməz ki, ancaq bir ərazi ilə bağlı olsun. Xəritələr olanda tövlükdə bütün ərazi ilə bağlı olur. O xəritələri, istifadə elədiyiniz xəritələri bizə də verməlisiniz. Azərbaycana verməlisiniz. Və yaxud siz vasitəçi kimi, vasitəçi tərəf kimi, bu prosesdə iştirak edən tərəf kimi, Ermənistana təsir imkanları olan tərəf kimi, Ermənistana siz də təzyiq eləməlisiniz ki, xəritələri nə üçün vermirsiniz? Niyə Rusiya tərəfinə verirsiniz, Azərbaycan tərəfinə vermirsiniz? Yəni, bax, bu istiqamətdə Azərbaycan işlərini davam etdirməlidir.